Heydər baba ildırımlar çaxanda, səllər sula şaqqıldayıb axanda, qızlar ona səhv bağlayıb baxanda, salam olsun şöfqət üzə əl üzə, mənim də bir adam gəlsin dil üzə, bayram yeli çardaqları yaxanda, Novruz gülü qar çiçəyi çıxanda, ağ buludlar köynəklərin sıxanda, bizdən də bir yad eləyən sağ olsun, dərdlərimiz qoy dikəsin dağ olsun. Heydər baba dağın daşın sərəsi, kəkli uxur dağısında fərəsi, qoyunların ağı buzu qarəsi, bir gedəydim dağ dərələr uzunu, oxuyaydım çuban qaytar quzunu. Biçin üstü sümbül biçən uraqlar, elə bil ki zülfü darar daraqlar. Şikalçılar bildirçini suraqlar, biçinçilər ayranların içərlər, bihuşlanıb sundan durub biçərlər. Heydər baba kəndin günü batanda, uşaqların şamın yeyib yatanda, ay buluddan çıxıb qoş göz atanda, bizdən də bir sən onlara qissə de, qissəmizdə çoxlu cəqəm qüssə de. Qarı nənə gecə nağıl deyəndə, külək qalxıb qap bacanı döyəndə, qurt keçini şəngülüsün yeyəndə, mən qaydı bir də uşaq olaydım, bir gül açıb bundan sonra sulay. Bayram idi gecə quşu uxurdu, adaqlı qız bay curabın toxurdu, hər kəs şalın bir bacadan soxurdu. Ay nə gözəl qaydadır şal sallamaq, bay şalına bayramlığın bağlamaq. Heydər baba göylər bütün dumandı, günlərimiz bir-birindən yamandı, bir bürüzdən ayrılmayın amandı, yaxşılığı əlimizdən alıblar, yaxşı yaman günə bizi salıblar. Heydər baba sənin könlün şad olsun, dünya varkən ağzın dolu dad olsun. Dan səndən keçən tanış olsun, yad olsun. Denən mənim şair oğlum Şahriyar, bir ömürdür qam üstündə qam qalır. Məhəmməd Hüseyn Şahriyar.